Sabahınız xeyir, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının xəbərlərin vaxtıdır. Studiyada isə Leyla Cavaddır. Bugün səhər saatlarından etibarən İranın paytaxtı Tehranda ümumxalq hüzün yürüyüşü başlayıb. Mayın 19-da helikopter qəzası nəticəsində həlak olmuş İran prezidenti İbrahim Rəisinin Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyanın, Təbrizin imam cüməsi Seyid Məhəmməd Əl-Haşimin və Şərqi Azərbaycan valisi Malik Rəhmətinin cənazələri ötən gün paytaxta gətirilib. Daha sonra Tehranın İmam Xomeyni ibadət məkanında rəsmi vida mərasimi təşkil olunub. Xatırladaq ki, İran prezidenti İbrahim Rəisi və bir sıra rəsmi şəxslərin olduğu helikopter mayın 19-da dağlıq ərazidə qəzaya uğrayıb. Hadisə nəticəsində helikopterdə olan 9 nəfərin hamısı həlak olub. İranda prezident İbrahim Rəisinin vəfatı ilə əlaqədar 5 günlük milli matəm elan edilib. Pakistan, Hindistan, Türkiyə, İraq, Suriya, Tacikistan, Livan və Kubada da İranla həmrəli əlaməti olaraq matəm elan olunub. Qəzzada Həmasa qarşı əməliyyatları davam etdirən İsrail ordusu növbəti dəfə yaşayış məntəqələrinə artilleriya və hava zərbələri endirib. Mülki əhali arasında itkilər var. Ötən gün Yordan çayının qərb sahilində başlayan əməliyyatda da ölən fələstinlilərin sayı durmadan artır. İsrail hərbçilərinin Qəzzanın mərkəzi və şimalına endirdiyi son hava zərbələrində 16 nəfər həlak olub, 9 mülki şəxs yaralanıb. Bu barədə Əl-Ərəbiyyə telekanalı məlumat yayıb. Anklavın mərkəzində mülki şəxslər qaçqın düşərgəsinə endirilən aviazərbələrin qurbanı olub. Yordan çayının qərb sahilində də vəziyyət gərgin olaraq qalır. İsrail hərbçilərinin Cenin şəhərində keçirdiyi əməliyyat zamanı azı 8 nəfər ölüb, 20-dən çox adam yaralanıb. Bu barədə Qızıl Aypara cəmiyyəti məlumat yayıb. Qeyd edək ki, ötən gün İsrail Müdafiə Qüvvələri silahlıların fəaliyyətini və ərazidə terror infrastrukturunun olduğunu göstərən kəşfiyyat məlumatları aldıqdan sonra Cenində antiterror əməliyyatı keçirdiyini açıqlamışdı. İsrail-Livan sərhədində isə İsrail hərbçiləri ilə Hizbullah silahlıları arasında silahlı toqquşmalar davam edir. Hizbullahın hərbi qanadı Livanın cənubundakı Şebaa sərhəd bölgəsində İsrail hərbçilərinə qarşı əməliyyat elan edib. Qruplaşmanın Telegram kanalında yayılan bəyanatında deyilir ki, silahlılar İsrail ordusunun kazarmalarını reaktiv yaylım atəşi sistemlərindən vurub. Zərbələr nəticəsində İsrail tərəfinin itki verdiyi bildirilir. İsrail hərbi hava qüvvələrinin qırıcıları isə ölkə ərazisinin atəşə tutulmasına cavab olaraq Livanın cənubunda Hizbullahın bir sıra hərbi obyektlərinə zərbələr endirib. Bu barədə İsrail Müdafiə Qüvvələrinin mətbuat xidməti məlumat yayıb. Xavər Əliyeva, Fərdə Abbasova, ATV xəbər. Rusiya-Ukrayna müharibəsi davam etdikcə, münaqişə tərəflərinin qarşılıqlı hava zərbələri daha da intensivləşir. Ukrayna tərəfi Rusiya ordusunun ölkə ərazisinə yenə də kamikaze dronlarla hücum etdiyini açıqlayıb. Bu dəfə hədəf Sumi vilayətində enerji obyektləri olub. Hücum bəzi ərazilərdə elektrik enerjisinin kəsilməsinə gətirib çıxarıb. Hərbi hava qüvvələrinin yaydığı məlumata görə 24 şahid dronunun hamısı vurulub. Rusiya tərəfi isə öz növbəsində bir neçə regionun Ukrayna ordusunun hücumuna məruz qaldığını açıqlayıb. Son məlumatlara görə Bryansk, Kaluga və Belqrad vilayətlərində Ukraynaya məxsus dronlar vurulub. Avropa Birliyi banklarından dondurulmuş Rusiya aktivlərinin reinvestisiyasından əldə edilmiş gəlir iyulda baş tutacaq. Bu barədə Avropa Komissiyasının bəyanatında bildirilib. İlk resurslar Ukraynaya dəstək üçün 2024-cü ilin iyulunda əl çatan olacaq. Sonrakı ödənişlər ildə 2 dəfə həyata keçiriləcək deyə bildirilib. Rusiyada Qərbin bu ölkəyə yönələn təhdid və təxribatlarına cavab olaraq taktiki nüvə silahlarının hazır vəziyyətə gətirilməsi və istifadəsi üzrə təlimlərə start verilib. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə hərbi manevrlərin birinci mərhələsinə İskəndər əməliyyat taktiki raket kompleksi və Kinjal aeroballistik hipersəs raketləri də cəlb olunub. Şəxsi heyət aviasiya silahlarının xüsusi döyüş başlıqları, o cümlədən Kinjal raketləri ilə təchiz edilməsi və təyin olunmuş patrul zonalarına uçuş üzrə təcrübə keçib. Nazirliyin məlumatında bildirilib ki, davam edən təlimlər qeyri-strateji nüvə silahlarının istifadəsinə cavabdeh olan bölmələrin şəxsi heyətinin və texnikasının cavab tədbirlərinə hazır vəziyyətdə saxlanılması məqsədi daşıyır.
Olimpiya oyunlarına hazırlaşan Fransada işçilərin etiraz aksiyaları səngimir. Polis və yanğın söndürənlərin ardınca dəmir yolçular da gücləndirilmiş iş rejimi ilə əlaqədar olaraq əlavə ödəniş tələbi ilə tətil elan ediblər. Paris Olimpiadasında nəqliyyatın sərbəst təşkili üçün əlavə 4500 qatarın gətirilməsi nəzərdə tutulur. Lakin Həmkarlar İttifaqı dəmir yolçulara hər iş günü üçün cəmi 50 avro əlavə ödənişin azlığından şikayətlənirlər. Brazilyanın Rio Grande do Sul altında mayın əvvəlindən davam edən daşqın nəticəsində ölənlərin sayı artıb. Son məlumatlara görə təbii fəlakət 161 nəfərin həyatına son qoyub, 800-dən çox adam xəsarət alıb. 85 nəfər itkin düşdüyündən ölənlərin sayının daha da artacağı istisna edilmir. Daşqınla əlaqədar 3 həftə ərzində yarım milyondan çox sakin evlərini tərk etməli olub. Ümumilikdə təbii fəlakətdən 2 milyondan çox adam ziyan çəkib. Regionda axtarış xilas etmə əməliyyatları hələ də davam edir. Daşqınlar səbəbindən Rio Grande do Sul ştatında ağır humanitar böhranla üzləşib, regionda ərzaq və ilkin tələbat mallarının təchizatında problemlər var. 100-dən çox avtomagistral bağlanıb, 10 minlərlə evin elektrik və su təchizatı kəsilib. İtaliyanın Neapol şəhərində səngiməyən yeraltı təkanlar əhali arasında ciddi təşvişə səbəb olub. Flegrey vulkanı yaxınlığında bir neçə saat ərzində 160-dan çox zəlzələ qeydə alınıb. Təkanların ən güclüsü Richter cədvəli üzrə 4.4 bal olub. Ölən və yaralanan olmasa da bir neçə bina qəzalı vəziyyətə düşüb. Təhlükəsizlik tədbiri çərçivəsində bəzi bölgələrdə sakinlər təxliyə olunub. Polşanın qərbində qasırğa ciddi fəsad törədi. Dolu ilə müşayiət olunan leysan Gnezno şəhərində daşqına səbəb olub. Evləri və yolları su basıb, nəqliyyatın hərəkətində problemlər yaranıb. Bir neçə nəfər xilas edilib. Meteorologiya xidməti əlverişsiz havanın davam edəcəyi ilə bağlı xəbərdarlıq edib. Qasırğanın vurduğu maddi ziyanın həcmi isə dəqiqləşdirilir. Uzun illər gənc insanı ilə fərqlənən Türkiyədə ilk dəfə olaraq əhalinin yaşlandığı müşahidə edilir. Ölkənin statistika qurumunun göstəricilərinə əsasən yaşlı əhalinin faizi 101 illik Cumhuriyyət tarixində ilk dəfə iki rəqəmli göstərici səviyyəsinə çatıb və 10.2% təşkil edib. Ətraflı Türkiyə təmsilçimiz Yalçın Tahiroğlunun süjetində. Türkiyədə əhalinin sürətlə yaşlanması ilə bağlı həyəcan təbiri çalınır. Son 5 ildə qardaş ölkədə yaşlı əhalinin sayının 21.4% artdığı müəyyən edilib. İndi rəsmi dairələri, mütəxəssisləri, ictimaiyyəti bir sual maraqlandırır. Uzun illər boyu bir çox Avropa ölkəsi ilə müqayisədə daha gənc və dinamik əhaliyə malik olan Türkiyə bu önəmli üstünlüyünü itirməkdədirmi? Türkiyə Statistika Qurumunun 2023-cü illə bağlı yaydığı məlumata əsasən, ölkədə 65 yaşı tamam olmuş şəxslərin sayı 8.722.806 olub. Bu da əhalinin ümumi sayının 10.2%-ni təşkil edir. Əvvəlki illərlə müqayisə etsək görərik ki, 1935-ci ildə Türkiyədə yaşlı insanlar əhalinin cəmi 3.9, 1950-ci ildə 3.3, 1970-ci ildə 4.4, 2000-ci ildə isə 5.7%-ni təşkil edib. 2010-cu ildə bu göstərici 7.2, 2020-ci ildə isə 9.5% səviyyəsində olub. Normalde yaşlı nüfusun toplam nüfus içindeki oranı %15'i geçiyorsa, yani bu konsensüs edilmiş bir oran yaşlı demektir. Onun altındayız. Biz hala 10.2'deyiz. Dünya ortalamasının 0.2 puan üzerindeyiz. Ama tabii Türkiye özellikle önümüzdeki süreçte bazı nüfus projeksiyonlarında hızla yaşlanacağı ve 2080'li yıllara kadar bu oranın %25'e çıkacağını tahmin ediyorlar. Burası biraz daha özellikle son yıllarda, hatta bunun için çok yaşlılığa değil, Türkiye'nin doğum oranına baktığınızda zaten TÜİK'in yine verilerinde açıkça apaçıkça görürsünüz. O da ne? %14'te olan oran %1.1'e düşmüş. Əhalinin bütün yaş kateqoriyalarındakı insanların yaşı və sayı nəzərə alınaraq müəyyən edilən orta yaş həddində də artış müşahidə edilir. Belə ki, 2018-ci ildə 32 səviyyəsində olan orta yaş həddi ötən il 34-də yüksəlib. Bəs uzun illər bir çox Avropa ölkəsindən gənc dinamik əhaliyə malik olmaqla müsbət mənada fərqlənən Türkiyə bu üstünlüyünü necə qoruya bilər? Dövlət bu istiqamətdə hansı addımları atır? Cəmiyyət bu məsələyə necə yanaşır? Təbii ki,
bir ülkenin cumhurbaşkanı toplu bir şekilde geleceğe de bakmak zorunda, vizyon sahibi olmak zorunda. Yani nüfusunun nereye gittiğini, nelere, hangi problemlerle karşılaşacağını bilerek 3 çocuk özellikle tavsiyesinde bulundu. Epeyce de bir tabii, hatta buna sadece 3 çocukla değil, evlenme ve bir takım krediler, yani özellikle evlenmek için veya bir takım aile hayatı kurmak isteyenler çok kolaylıklar var, krediler var. Özellikle onları önceliyor Sayın Cumhurbaşkanı. Burada tabii bu en önemli önlemlerden bir tanesi. Mütəxəssislərin fikrincə, Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanın hər ailədə ən az 3 uşaq olmalıdır çağırışı məhz əhalinin yaşlanmasının qarşısını almağa hesablanıb. Dövlət və hökumətin bu istiqamətdə atacağı başqa addımlar da var. Bütün bunların nə qədər səmərəli olacağını isə qarşıdakı illərin statistikası göstərəcək. Yalçın Tahiroğlu, Humay Vəliyev, Azərbaycan Televiziyasının Türkiyə Bürosu, Ankara. Naxçıvanda top mərmisi aşkarlanıb. 76 mm-li mərmi Muxtar Respublikanın Culfa rayonu Darıdağ massivində tapılıb. Əraziyə minalardan təmizləmə üzrə pirotexnik qrup cəlb edilib. Fövqəladə hallar və hüquq mühafizə orqanlarının əməkdaşları müvafiq təhlükəsizlik tədbirləri görüldükdən sonra top mərmisi zərərsizləşdirilməsi üçün ərazidən götürülüb. Peşəkar Çövkən Liqasına start verilib. Binaçılıq mərkəzində təşkil olunan turnirdə 10 komanda mübarizə aparır. Yarışın təşkilində əsas məqsəd Çövkən idman növünün təbliği və inkişafını təmin etməkdir. Azərbaycan Peşəkar Çövkən Liqasının açılış mərasimi keçirilib. Tədbirdə Dövlət Sərhəd Xidmətinin rəisi, Azərbaycan Açılıq Federasiyasının prezidenti Elçin Quliyev, Gənclər və İdman Naziri Fərid Qayıbov və İdman İctimaiyyətinin nümayəndələri iştirak ediblər. Çövkənin tarixindən bəhs edən Elçin Quliyev yarışın təşkilində əsas məqsədin bu idman növünü təbliğ etmək və daha geniş auditoriyaya çatdırmaq olduğunu bildirib. Fərid Qayıbov isə ölkəmizdə idman siyasətinin uğurla həyata keçirildiyini vurğulayıb. Daha sonra Azərbaycan Respublikasının dövlət himni səsləndirilib və çaparların atlı paradı keçirilib. Tədbir milli musiqilərin müşahidəyə nümayiş olunan nümunəvi çıxışlarla davam edib. Əlbəttə, bu bizim üçün çox sevindirici haldır, çünki bu idman növü bizim üçün bir sıra məqamlara görə çox vacibdir. Həm milli cinsin inkişafı, eyni zamanda qədim milli avusta oyunlarımızın inkişafı naminə görülən addımlardır. Çövkən üzrə bizim ayrıca kubluqlarımız il ərzində keçirilirdi, amma bizim məqsədimiz bunu daha geniş yaymaq və bütün il boyu mütəmadi yarışların keçirilməsi idi ki, bu Peşəkar Çövkən Liqası vasitəsilə biz bu deməli planımıza artıq nail olduq. Peşəkar Çövkən Liqasında 10 komanda qalib adı uğrunda mübarizə aparır. Açılış oyununda Omar və Embavud komandaları üzrə gəlib. Bundan başqa Axsafa Dilbaz, Polad, Köhlən, Qarabağ, Elit, Sərhədçi, Şirvan və Zəfər komandaları da yarışda çıxış eləyəcək. Liqanın sonuncu turun oyunları dekabrın 3-ü və 4-ündə keçiriləcək. 051-511-1956 ASTV Xəbərin qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif verədləriniz barədə WhatsApp və Telegramdan bizə yaza bilərsiniz. Hesablarımız isə 24 saat aktivdir. Hələlik bizdən bu qədər, əziz tamaşaçılar, ASTV Xəbəri izləməyə davam edin. Sağ olun, salamat qalın.